Salam əziz şagirdlər və valideynlər, xoş gördük sizləri kanalımızda. Bugün yenə 3-cü sinif informatika iş dəftərindəki tapşırıqları həll eləməyə davam edəcək. Başlamazdan öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Gəlin başlayaq. Səhifə artıq 49-dayıq. Keçdiyi səhifədə burada şəkillərin kompüterdə saxlanılması mövzusu var. Birinci tapşırıqda deyir, tapşırıqları yerinə yetir. Biz bunu artıq kompüterdə eləməliyik. Verilmiş şəkli kompüterdə çək. My Pictures qovluğunda yeni qovluq yarat və şəkli orada saxla. Şəkli iş masasında yerləşdir. Bunun üçün fayl menüsunda Set as Background Centered bəndini seç. Paint proqramının pəncərəsini qapat. Bəli, mən indi kompüterdə bu işləri göstərəcəm sizə necə eləmək lazımdır. Gəlin, baxaq. Burada iş masasını görürsünüz. Nə edirik? Paint proqramına daxil oluruq. Və bizə şəkil verilib, onu çəkməliyik. Əvvəlcə günəşi çəkək, necə çəkərik? Sarı rəngi seçək. Dairə formasını seçək. Aha, bu bizim günəş. İndi bunu, boyanı seçək. Boyanı tökdük bura. Sonra şüaların gəlin düz xətlə çəkək. Bu şəkildə şüalar çəkək. Aha, bu da şüaları. İndi bulut çəkək. Demək, indi nə edirik? Mavi rəngi seçirik. Sonra burada alətlərdən bu dəfə bunu seçirik. Seçək bunu. 2 dənə bulut çəkməliyik. Bu aşağı hissələrini pozuruq. Çünki belə olmur. Pozan vasitəsilə bunu pozaq. Və yenə boyanı seçirik. İçin rəng veririk. Sonra 3 dənə F çəkməliyik. Yenə indi düz bucaqlı formasını seçirik. Bu yuxarı rəngi seçək. Bu bir F demək. Biraz aşağıda olmalıdır. Bu biri. Bu da digəri. İndi ortalarında yenə bir dənə düz bucaqlı çəkməliyik. Pəncərə. Xalis səhvi düz xəttini çəkək. Yuxarıları demək yaşlı rəngdədir. Yaşlı rəngi seçirik, boyanı seçirik. Buraya rəng veririk. Sonra orta hissəsi cəhrayı rəngdədir. Tüm cəhrayı seçək. Pəncərə hissəsi sarı rəngdədir. Sarını seçirik. İndi yəni pəncərənin xətlərini çəkək. Neyini düz xətti seçirik. Aha, bu da pəncərənin xətləri. Burada aşağıda filmlər var. Cəhrayı rəngi seçib filmləri çəkək. Burada görürüz, tüm çayı yoxdur, neyirik buradan tümdüyü seçirik. Ve burada 3 tane gül çekirik. Fırçanı seçirik. İndi bunu boyayla rəngləyək. İndi yaşlı rəngi seçirik. Güllərin də aşağısında çəkək və bitirək. Çalışıram iş dəftərində necək, onun kimi çəkin. Ola bilər, biraz təhlükəsiz alınır mən də. Sadəcə göstərmək üçün dedik ki, demək olar ki, hər şeyi çəkdi yolda, düzdür mü? İndi deyəcək. Deyir, My Pictures qovluğunda yeni qovluq yarat və şəkli orada saxla. Saxlamaq yerinə daxil oluruq, yəni bura. Сохранить, как мы да, индивидуально, русчада.
Buradan yeni bubble yaratmalıyız. Arada. Sazdat. Sazdat tapdı. Yeni bubble yarattık. Adım boyaq. Şekil. Aha. Şimdi açırıq onun kapkanı. İçin yoktu. Ve neyleri burada saxlayırıq şekli. Şimdi şeklimiz orada saxlandı. İndi şekli iş masasında yerleştirdim. Bunun için file menüsünde Save as Background Center bəndini seçeyim. Mən də Rusçada yine deyirəm. Burada bunu seçeceğim. Ve siz deyilir. Fonum, rabocu, stolu ve burada Pad Center'u. Yani mərkəzə olsun. Ve çıxırıq, kapatırıq. Deyir, Paint programının pəncərəsini kapatdıq. Ve gördüyünüz gibi iş masasının ekranında bu şekil oldu. İkinci tapşırıqda deyir boş sahədə ixtiyarı şəkil çək. Çəkdiyin şəkil harada saxlanıldı? Bəli, burada siz artıq özünüz istədiyiniz şəkli çəkəcəksiniz. Keçirin növbəti səhifəyə. Alqoritmlərə aşağıdakı adlardan hansı uyğundur? Demək, birincidə yazılıb. Fayl menüsünü aç. Açılan siyahıdan Save bəndini seç. Açılmış pəncərədə yeni qovluq yarat və onu adlandır. Qovluğu aç. Çəkdiyin şəkli adlandır. Save düyməsini çıqqıldat. Bəli, bu hansına aiddir? Şəklin kompüterdə saxlanılması alqoritmi, saxlanılmış şəkillerin açılması alqoritmi, şəklin iş masasında yerləşdirilməsi alqoritmi, şəklin fragmentinin seçdirilməsi alqoritmi. Düzgün cavab şəklin kompüterdə saxlanılması alqoritmidir bu. İkincini oxuyaq. Fayl menüsünü aç, Open bəndini seç, açılmış pəncərdən lazımi qovluğu tap, qovluğu aç, çəkdiyin şəkli tap, Open düyməsini çıqqıldat. Bu isə saxlanılmış şəklin açılması alqoritminə aiddir. Bunu seçirik. Ay, daha doğrusu, demək, dairələrdə burada 1 yazacaq, burada 2 yazacaq. Keçirik növbəti səhifəyə. Burada yekun qiymətləndirməyə aid tapşırıqlardır. Dərslikdə verilmiş alqoritmlərdən istifadə etməklə aşağıdakı tapşırıqları yerinə yetir. My Documents qovluğunda məktəb adında qovluq yarat. Paint proqramını başlat. İş sahəsində aşağıdakı şəkli çək. Şəkli məktəb qovluğunda saxla. Proqramı qapatıb yenidən aç. Məktəb qovluğunda saxladığın şəkli aç. Şəkli kompüterin iş masasında yerləşdir. Bəli. Bu alınmalıdır bizdə də. Gəlin keçək kompüterə bu alqoritmi yerinə yetirək. İndi kompüterə daxil oluruq. Buradan dokumenti və mayda. Burada yeni bakı düzeltmeliyiz. Sazdat. Rusçadırsa siz de bu şekilde deyirsiniz. İngilizce'de kitapta yazılır. Demek adı olmalıdır. Məktəb. Shift numaranı birlikte basırıq. Məktəb. Enter. Aha. Qovluğu yarattı. İndi Paint proqramını başlat deyir. Buradan çıxar. Paint proqramına daxil olur. Demek bu şekli çekmeliyiz. Çekelim. Yine bir düz bucaklı. Düz xətti seçelim. İndi rəngli boyanı seçirik. Sarını seçirik. Seçək. Buralara sarı, yuxarı qırmızı, indi qırmızı rəng. Bura qırmızı. Aşağıda göy olmalıdır. Göyü də seçək. Aha. Birini çəkdik və neynirik bu dəfə? Seçdirmə alətini seçirik. İndi bunu neynirik seçdiririk. Sonra sıçanın sağ düyməsini basırıq. Kapıra var. İndi yine sıçanın sağ düyməsini basırıq. Hızlanır. Bura gəldi. Bunu getirir bura. İndi bu ikisini birlikdə seçdirək. Yine kapıra var. Sabit. Bunu da getirir. Bu şəkildə oldu. İndi bunların hamısını birlikdə seçdirək və bunlar da aşağıda yenə
birleştirin. Kapıralar. İndi hızlandırıcı. Ve bunu burada getirin. Aha, şekil çekti. Ne deyilmeli? Şekil mektep kovluğunda saxla. Burada daxil oluruq. Saxlanıb. Demek dokumentdan mektep görürsünüz. Tapkası buradadır. Kovluğu yani. Açırıq. Ve saxlanıb. Daha sonra bu şekli iş masasında yerleştiririk. Onu da bayağı göstermiştim. Artık göstermirəm ve gördüğünüz gibi artık iş masasındadır. Bəli, bugünkü tapşırıqlarımız da burada bitti. Sağ olun, yeni videolarda görüşürüz.